İlham Əliyev. İlham Əliyev 16 yanvar tarixində Lənkəranda səfərdə oldu. Lənkəran səfəri zamanı İlham Əliyev icra başçısının üstünə qışqırıbdı. İcra başçısından soruşub ki, niyə sən son 2 aydır zəif işləyirsən? Zeynal Nağdəliyev mənə bildirib ki, sən vaxtında katyolun, yəni hesabı çatdırmırsan. İcra başçısı qorxusundan dili tutulubdu və qarnı gedib özünü batırıbdı şalvarı. İcra baş Görüşürüz. Allah İcra Allah. başçısı özünü batırsa da Vay vay mecbur vay. şəkildə çəkilişdə iştirak etməli olubdu. Amma göstəriş veriblər ki, prezidentə yaxın getməsin, pis iyi gəlir, pox iyisi gəlir Talih Vay Qaraşovdan. vay Deməli, ona görə prezident çox aralı gəzərsən. Hətta şəkil çəkdirəndə belə baxın, şəkil çəkdirəndə belə görün, hara gətirib qoyublar Talih Qaraşovu, baxın. Çünki təmiz poxilənir Talih Qaraşov. Baba, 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 baba. İlham Əliyev də gəldi 5-10 dəqiqə söhbət həll olunub çıxıb qayıdıb gedir də. Baxın, dəyərli vətənlərim, həbsxana açılışlarına gəlibdir bunlar. Nə indi bu nə açılışı da bilmirəm. Bütün hallarda Talih Qaraşov şalvarına sıçırdı üstəlik. Sonra da İlham Əliyev Talih Duruşundan da Qaraşov. oxşayır herhalde. Duruşundan Qabil. Hə? Həqiqətən. Diqqətlə fikir versən gör necə durubdu o. Talih Qaraşova İlham Əliyev deyib ki, seçkidən sonra hazırlaş, səni rədd edəcəm. Və bilirsiniz ki, Lənkəranda həbsxananın açılışı ancaq o bölgəyə sizi qorxutmaq məqsədindədir. Bax, həzi.